2011-ci ildən bizdə bu problemlər yaşanır. Deməli, biz sakinlər Həzər Aslanov metrosunun yaxınlığında yerləşən Birlik MC inşaatdan evlər almışıq, amma çox təəssüflər olsun ki, 2011-ci ilin sentyabr ayından bilmişik ki, bu binada problem var, 2-3 nəfərə bu evlər satılıb. Bu da 2016-cı il, 2011-ci ildə Elmanı müvəqqəti 3 aylıq həbsə alıblar. O həbs müddətində Xırdalandan bizə yer təsis ediblər. Qardaşı Məhərrəm Məhərrəmov öhdəlik götürüb. Bax, bu gördünüz korrupsiya idarəsində ki, mən dəymiş ziyanı ya pullu ödəyəcəm, ya da ki, bu evi tikib camada bir təhvil verəcəm. Amma çox təəssüf olsun ki, Elmanı içərdən 3 aylıq qısa müddət həbsdən çıxarılan kimi o işdə dayandı. Hal-hazırda 2016-cı il necə tikiblərsə bir mərtəbə qaldırıblar, füsəylə də qalıb. Bu 5 il ərzində biz evlə təmin olunmamışıq. Üstə gəlin, nə pulumuzu ala bilmirik, nə üstə gəl Tağıyev Elman həbs olunmayıb. Halbuki 2014-cü ilin may ayındakı qərarı əsasən Elman Tağıyev 14 il 6 ay həbs cəzası alıb. Amma hal-hazırda da həbsdə deyil. Qardaşı da indi hal-hazırda biz üçün bir aydır, inanın ki, bura bu qədər cəmaatın gəlməyinin əsas səbəblərindən biri biz əslində çoxuq. Sadəcə olaraq bu problemə görə işdən çıxarılanı var. Nə bilim, uşağı olan var, gələ bilmir. Bir ay ərzində biz prezident aparatında bəlkə də bir 15 dəfə yığışmışıq. Baş prokurorluğa, prezidentimizə, korrupsiya edərsə dəfələrlə ərzə ilə müraciət eləmişik. İndi bir təhsisi təyin ediblər 2 ildir Nazim Ağayev. İndi onu dedilər ki, o da həbs olunmuşdu dələduzluq üzərində. Bir ayda həbsdən çıxıb, görə dedi ki, 15 gün ərzində mən işə başlayacağım. Amma 15 gün yox ki, 20 gün keçib, hələ inanın ki, heç bir dənə binada heç bir irəliləyiş yox. 2008-ci ildə Birlik MTK-dan bir otaqlı mənzil almışam, 35 min dollar pul ödəmişəm. Lakin bir neçə ildən sonra məlum olub ki, bir mənzil bir neçə adama satılıb. Ondan sonra bizi Xırdalandakı Birlik MTK-ya ilə əvəz elədilər, orada mənzil verdilər. 20 günə hasil. Hasil. Bugünkü günə qədər orada bir dənə daş üstünə qoyulmayıb. Bütün orqanlara müraciət eləmişik, ancaq heç yerdə bizim müraciətlər eşidilmir. Bu prezidentimizdən biz xahiş edirik ki, bizi bu məmurların özbaşınalığından xilas eləsin, köməkli gələsin və mümkünsə bu məmurlara bir cəza versin. Mən bir dənə söz deyə bilərəm ki, ancaq Mehriban xanım bizə kömək eləsin. Biz yorulmuşuq. Kimisə yanına getməyə. Ancaq Mehriban xanım xahiş edirəm bizə kömək eləsin. Çox pisdir vəziyyət bizdə, vallahi. Ayın 1-i Məhərrəm Məhərrəmov özün bura gətirəcəklər. Tikintini də necə öhdəlik götürüb tələb eləyəcəklər ki, tikintini tik, camadı da təhvil ver. Gördüyünüz bu yer Xırdalan 39-dur. Bizi korrupsiya əlinlə bura göndərib ki, bu bina inşa olunacaq. Sizin mənzillərlə təmin olunacaqsınız. Ya və yaxud da ki, istəmirsinizsə mənzil verdiyiniz, ödədiyiniz pullar geri qaytarılacaqdır. Gördüyünüz, görürsünüz də nə gündədir. Məhərrəm öhdəlik götürmüşdü, Məhərrəmov Məhərrəm, yəni bizi aldadan Tağıyev Elmanın qardaşıdır, öhdəlik götürmüşdü ki, bu binanı inşa eləyəcək, qardaşının zərər çəkmişlərə ödətdirəcək də binanı. Lakin görürsünüz də bu xarabalıqda neçə ildir? Oğul, 5 ildir. Gördüyünüz bu kanalizasiyanı şəxsən mən özüm motor salıb qurutmuşdum ki, bəlkə inşa oluna. Ağayev Nazim, gördüyünüz kimi mənim şəxsən özümü aldadıb ki, hə, belə olacaq. Hər həftənin axırı deyirdi, yaxşı olacaq. Hər ayın axırı deyirdi, yaxşı olacaq. Əlavə pullar mənimsədi, mənim gözümün qabağında. Bəzən də görürəm ki, bəzi sakinlərin gözünün qabağında mən hörmətsiz də, özümü hörmətsiz kimi də bilirəm. Niyə? Çünki o cəmaat mənə inanırdı. İnanırdı ki, mən orada zərər çəkmiş kimi otururam. Otururamsa Nazim aldatmaz. Amma Nazim başını Quranı başına qaldırıb, and içəndə mən də insanam, mən də 60 yaşında qadınam. Mənim də inamım olur ki, bu da yəqin insandır, bunun da evladı var. Bu yəqin inşa eləyəcək, verəcək. Lakin araşdırdım ki, Nazim heç kimdir. Tağıyev Elmanın qardaşlarının əlinlə gətirilib qoyulan bir kukladır. Biz neynəməliyik? 279 sakinin nümayəndəsi kimi. Sizə deyirəm, neynəməliyik? Neynəməliyik heç nə? Səsimizə səs verin. Səsimizə ancaq xanımın qəbulunda olmuşam. Bütün nazirliklərdə, elə bir nazirlik yoxdur ki, mən orada olmayam. Prokuratura, daxili işləri, hər bir yer, hər bir nazirlik. Haraya gediriksə gedək, bizi göndərilər korrupsiya idarəsinə. Çünki korrupsiyanın əlindən gəlib biz bura çıxmışıq. Birinci blokun yeridir. Patlavan qazılıb, kanalizasiya dolulub.